Naxçıvanda elektronlaşma sahəsində görülən işlər davam etdirilir. Muxtar Respublikada fəaliyyət göstərən dövlət orqanlarında elektron xidmətlər göstərilməsi istiqamətində bir sıra zəruri tədbirlər həyata keçirilib. Nazirlik mühəndisləri tərəfindən dövlət qurumlarına aid internet səhifələrinin yenidən hazırlanması, onların məzmun və informasiya cəhətdən zənginləşdirilməsi istiqamətində bir sıra işlər görülmüşdür. Həmçinin istifadəçi rahatlığını nəzərə alaraq internet saytlarının istər kompüterlər, istər planşetin, istərsə də mobil telefonların ekran ölçülərinə uyğun responsiv dizaynda hazırlanmışdır. Astatnet internet voice və data şəbəkəsinin qurulması üzrə işlər də həyata keçirilir. 2023-cü ilin yanvar-fevral ayları ərzində Naxçıvan Muxtar Respublikasındakı bir sıra dövlət qurumlarının internet səhifələrinin Astatnet şəbəkəsində yerləşdirilməsi təmin edilib. 2022-2023-cü illər ərzində Nazirlik mütəxəssisləri tərəfindən 10 qurumun internet saytları yenilənmiş, onların Qovaz domen zonasında yerləşdirilməsi təmin edilmişdir. Hazırda rayon şəhər icra hakimiyyətlərinin, Naxçıvan Beynəlxalq Hava Limanının, Muxtar Respublika Prokurorluğunun və digər qurumların internet saytları yenilənməkdədir. Onların da auditə həyata keçirildikdən sonra Qovaz domen zonasında yerləşdirilməsi təmin ediləcəkdir. İnternet resurslarının hazırlanması ilə yanaşı, yenilənməsi ilə yanaşı, Qovaz domen zonasına uyğun bir sıra qurumlara elektron poçt adresləri də verilmişdir. Həmçinin Kəncəli rayonunda internet sürətinin artırılması məqsədi ilə yeni avadanlıqlar quraşdırılmışdır. Naxçıvan Mərkəzi Avtomat Telefon Stansiyası ilə Qıvraq Mərkəzi Avtomat Telefon Stansiyası arasında 2 ədəd switch, əlavə konverter və SFM modul quraşdırılmışdır. Qeyd edək ki, Nazirlik tərəfindən Muxtar Respublikada 2022-ci il ərzində 12-si vətəndaş, 54-ü sahibkar, 64-ü hüquqi şəxs və 262-si dövlət qurumu olmaqla ümumilikdə 392 cari ilin yanvar-fevral aylarında isə 3-ü sahibkar, 10-u hüquqi şəxs və 48-i dövlət qurumu olmaqla cəmi 61 elektron imza sertifikatı istifadəçilərə təqdim edilib. Mədinə Rəhimli, Rəşad Hüseynov, İNTV Xəbər.